İndiki uşaqlar neyi başqa cür edir? Biz Azərbaycan uşaqlarını sərbəst bıraksa patı çəkən olur bu. İstiqamətləndirmə lazımdır. O qədər belə boş-boş danışırlar və heç sənə xəbərlər yox. Diqqətimiz üzərində olmadı, amma ona bəlli etmədən. Əməl, nəzarət ehtiyac var. Sakitləşin, xahiş edirəm. Zeyt nəslinin istəkləri. 11-ci sinif, 10-cu sinif. Aydın, sən siqaret çəkir. Hara getdiklərini, niyə getdiklərini belə kökünə qədər varmalıdırlar. Sadəcə izah edə bilərsiniz. Bu doğrudur, bu doğru deyil. Nəzarət deyəndə bu demək deyil ki, elə gecə gündüz kəsib öyrür. Valideyn birinci özünü tərbiyələndirməlidir. Bizim dövrümüz daha yaxşı idi. Bu submədəniyyətə qarşı olanlar. Azadlıq məhz öz başınalıq. Uşaqlarımızın taleyi ilə oynayır. Uşaqlarımızdan rahatıq, cəmiyyətdən narahatıq. Hər gün uşağımızla böyüməli. Uşaqlar biz yaşadığımız dünyada yaşamayacaq. Sponsor: Min Bərəkət Halal Nemət.